Real televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasında epidemioloji vəziyyətlə əlaqədar həyəcan təbili çalınmaqda davam edir. Belə ki, ölkə ərazisində yeni növ COVID-19-a yoluxanlarla yanaşı COVID-19-dan vəfat edənlərin sayında da maksimum göstəricilər qeydə alınmaqdadır. Çıxışımızı statistik məlumatlarla davam etdirək. Rusiya Federasiyasının Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın verdiyi məlumata görə son 24 saat ərzində ölkə ərazisində 24.326 nəfərə COVID-19 diaqnozu qoyulub və bununla Rusiya Federasiyasında COVID-19-a yoluxanların sayı 2.138.828 nəfərə yüksəlib. Operativ qərargahın digər məlumatında isə qeyd olunur ki, son sutka ərzində Rusiya Federasiyasında 491 nəfər bu virustan vəfat edib və ümumi ölənlərin sayı isə 37.031 nəfərə yüksəlib. Və qeyd edim ki, bu göstərici bu günə qədər COVID-19-dan vəfat edənlərin sayında maksimum göstəricidir. Sağalanlar barədə də məlumat vermək istərdim. Qeyd edim ki, son 24 saat ərzində ölkə ərazisində 23.226 nəfər COVID-19-dan sağalaraq xəstəxanalardan evə buraxılıb və Rusiya Federasiyasında ümumi yoluxanların 76.4% tam olaraq sağalıb. Yuxarıda qeyd etdiyimiz kimi, Rusiya Federasiyasında bugün COVID-19-dan ölənlərin sayında maksimum göstərici qeydə alınıb. Bir daha təkrar edim, 491 nəfər. Artıq bu hadisəyə Kremldən də münasibət var və Kreml mətbuat xidmətinin rəhbəri Dmitri Peskov qeyd edib ki, operativ qərarca bu hadisəni araşdırmalı və ölənlərin sayında artımı öyrənməlidir. Bu arada isə Rusiyanın vitse-premyeri Tatyana Golikova isə qeyd edib ki, ölkə ərazisində COVID-19-a yoluxanların sayında gərginləşmə davam edir və Golikova nəzarət çatdırıb ki, Rusiya Federasiyasında COVID-19-a yoluxanlar üçün xəstəxanalarda 274.000 yer ayrılıb və ölkə ərazisi üçün bu yerlərin artıq 78.2% dolub. Bəzi regionlarda isə bu göstərici 90%-dən yuxarıdır. Və qeyd edim ki, regionlar arasında ən gərgin vəziyyət əlbəttə ki, paytaxt Moskva və Rusiyanın Sankt-Peterburq şəhərindədir. Rusiyanın Rospotrebnadzor təşkilatından da məlumat var və məlumatda qeyd olunur ki, Rusiya Federasiyasında COVID-19-u aşkar etmək üçün aparılan testlərin sayı yaz ayları ilə müqayisədə 4-6 dəfə çoxalıb və gün ərzində aparılan testlərin sayı artıq 600 minə yaxındır. Təşkilatdan həmçinin vurğulanıb ki, artıq koronavirus mövsumi xarakter daşıyacaq və hər il ilin soyuq aylarında bu virus aktivləşəcək və təşkilatdan qeyd olunub ki, COVID-19 yaza qədər heç bir yerə getməyəcək. Sonda isə qeyd etmək istərdim ki, Rusiya Federasiyası dünyada COVID-19-a yoluxanların sayına görə 5-ci, COVID-19-dan vəfat edənlərin sayına görə isə 11-ci yerdə qərarlaşıb. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.